Cəmiyyət durmadan inkişaf edir. Bunu saxlamaq heç kəsin iqtidarında deyildi. Cəmiyyət elm və texnologiyanın tərəqqisi ilə həmahəng inkişaf edir və biz insanlar bunlardan qaça bilmərik. İnternet də bugünkü cəmiyyətə daxil olan ən faydalı, ən səmərəli və ən zəruri yeniliklərdən biridir. İnternet nədir? İnternet bütün dünyada vahid informasiya sisteminə birləşdirilən elmi bilgilərin, işgüzar, əyləncəli və başqa məlumatların azad mübadiləsi üçün ən geniş imkanlara malik olan qlobal kompüter şəbəkəsidir. Belə bir müasir texnologiyadan istifadə etməmək, onu danmaq ən azından bizim tərəfdən bir savadsızlıq olar. Kitab yoxsa internet? Bu bilirsiniz nəyə bənzəyir? Qocalıq və gənclik məfhumuna. Kitab əsrlərin yadigarıdır. Onu danmaq mümkün deyil. Kitab əsrlərdən nəsillərə gedən bir yoldur, cığırdır. İnternet isə bugünkü günün tələbidir. Qocalar nəsihət verən, gənclər isə icra edənlərdir. Kitab və internet də mənim fikrimcə belə bir sintezdə işləməlidir, xidmət etməlidir. Bunlardan hansınasa üstünlük verilsəydi, əlbəttə, mən kitabxanaçı olmasam belə bir mütaliəçi, bir vətəndaş olaraq kitaba üstünlük verərdim. Çünki internet informasiya verir. Ancaq onun doğru ya yalan olması o məlumatın mənbəyi çox vaxt məlum olmur. Bu baxımdan kitabın rolu əvəz olunmazdı. Kitab bilik mənbəyidir. Çünki kitablar bizim düşüncəmizə, təfəkkürümüzə, dünya görüşümüzə birbaşa təsir edən vasitələrdəndir. Kitab oxumaq insanı səbirlidir, gözəl nitq qabiliyyəti bəxş edir. Bugün isə texnoloji yeniliklər, istədiyim məlumatı internetdə sadə bir axtarışla əldə etmək imkanı kitab oxumaq mədəniyyətini azaldıb. İnternet savad almağın, məlumat əldə etməyin mənim nəzərimcə qeyri-işgüzar formasıdır. Axı, biz kitab oxuyarkən nəsə öyrənməklə yanaşı, həm də mənəvi ehtiyaclarımızı qarşılayırıq. Kitab oxumaq cəmiyyətin mədəni səviyyəsinin barometridir. İnsanlar mənəviyyatlarını kitabla qidalandıra bilməyəndə düşüncə zəifləyir, müqavimət azalır. Kitaba ehtiyac hiss etməyən cəmiyyət yalnız geriyə gedə bilər. Müasir cəmiyyət biz kitabxanaçıların qarşısına da mühüm vəzifələr qoyur. Kitabxanaların fəaliyyətinin yaxşılaşdırılması haqqında Azərbaycan Respublikası Prezidentinin məlum sərəncamında göstərilir ki, cəmiyyətin həyata keçirilməsində ölkə kitabxanalarının tutduğu mühüm yer mədəniyyətin bu sahəsində tələblərə uyğun olaraq müasir texnologiyaların tətbiqini zəruri edir. Əziz gənclər, yeniyetmələr, üzümü sizə tuturam. Müasir texnologiyalara yiyələnin. Ancaq çalışın ki, ondan faydalı və lazımlı şəkildə istifadə edəsiniz. Unutmayın ki, hər şey dəbə bağlı olsa da, mütaliə etmək, kitab oxumağın dəbə heç bir dəxli yoxdur. Ümid verici gələcək elmə bağlıdır. Onun yolu kitabxana yoludur. Məkanı kitabdır.